İçdiyimiz kofeni götürün. Bir fincan kofenin əmələ gəlməsi üçün 130 litr su tələb olunur. Bir tişörtün, köynəyinizin əmələ gəlməsi üçün 2500 litr su tələb olunur. Bir heyvanın günlük 150 litr suya tələbi var. Yəni bu qədər su istifadəsi hamısı şirin su istifadəsi sayılır. Yer kürəsinin 71%-i sudan əhatə olunmasına baxmayaraq, bunun sadəcə olaraq 1%-i içməli sulardır. Digər 97%-i dəniz, okeanlar, 2%-i buzlaqlardır. Həmin 1% içməli suyun da çox böyük bir hissəsi, 60%, 70%-i artıq yer səthindən aşağıda yerləşən sulardır. Onların çıxarılıb istifadə olunması çox ciddi xərclər tələb edir. Digər hissəsində bizim göllər, çaylar və asan əldə edə bildiyimiz sulardır. Kənd təsərrüfatı ən böyük su resursları istifadə edən bir sahədir. Ümumi içməli suyun 70%-ni kənd təsərrüfatında, 22%-ni sənayelərdə, cəmi 8%-ni evlərdə, ofislərdə istifadə edirik. Kənd təsərrüfatında istifadə etdiyimiz 70% su resursunun qeyri-effektiv istifadəsi zamanı ciddi ölkədə su problemləri yaranır. Bunlar nələrdir? Məsələn, hər hansı bir bitkini əkmədən əvvəl onun tələb edilən su miqdarı araşdırılmır. Məsələn, biz götürürük hər hansı bir rayonumuzda pambıq əkməyə qərar veririk. Amma pambığın tələb etdiyi suyu araşdırmırıq. İçdiyimiz kofeni götürün. Bir fincan kofenin əmələ gəlməsi üçün 130 litr su tələb olunur. Bir tişörtün, köynəyinizin əmələ gəlməsi üçün 2500 litr su tələb olunur. Bir heyvanın bizim fermalarda müasir model cins heyvanların günlük 150 litr suya tələbi var. Yəni bu qədər su istifadəsi hamısı şirin su istifadəsi sayılır və bu da dünyada olan suyun sadəcə 1%-i deməkdir. Onlardan istifadə olunan su deməkdir. Qlobal ekoloji problemləri nəzərə alsaq, illik yağıntı miqdarı dünyada çox ciddi şəkildə azalır. Bu o deməkdir ki, çaylar, göllərimiz, qardan, yağışdan qidalanan çay və göllərimizdə su varma suyunun miqdarı get-gedə azalır. O deməkdir ki, bir müddət sonra bizim istifadə etdiyimiz suya əlçatanlığımız azalacaq. Hal-hazırda rahat gün 7-24 saat kranı açıb əlimizi yuya biliriksə, bu artıq 5-10 il sonra o qədər də rahat olmayacaq. Yəni bunun istifadəsi çox effektiv şəkildə olmalıdır. Kənd təsərrüfatında suyun böyük bir qismi kənd təsərrüfatında istifadə olunduğu üçün onun daha effektiv istifadəsi tələb olunur. Hal-hazırda Azərbaycanda kənd təsərrüfatında istifadə olunan suların 40-50%-i israf olunur, doğru istifadə olunmur. Bu yanlış suvarma sistemlərindən görədir, yanlış meliorasiya sistemlərinə görədir. Hələ də Azərbaycanda selləmə suvarmadan istifadə olunur. Halbuki bir çox dünyada artıq buna belə deyək, kənd təsərrüfatı, nəinki kənd təsərrüfatı, ümumi qlobal ətraf mühitin korlanması kimi nəzərdə tutulur. Torpağı xarab edirsəm, belə su varma sistemimiz vaxtı. Su problemi yaşayan ölkələrdən demək olar ki, top 10-da olan ölkələrdən biri də İsraildir. Ərazisinin 60%-i səhra olmasına baxmayaraq, Tel Avivdə 7-24 saat hər kəs sudan istifadə edə bilər. Bunu necə əldə ediblər? Ölkədə 5 dənə dəniz suyundan istifadə sistemləri var. Bundan əlavə fermerlərə şərt qoyublar ki, ancaq damlama suvarma istifadə edə bilərsən. Selləmə suvarma istifadə edəsən, yəni bir il ərzində bitkinin suya ehtiyacı olan suyu sən bir aya verə bilərsən, bitkin sonra məhv olub gedəcək. Hər bir fermerdən tək-tək əkdiyi bitkinin suya olan tələbatını hesablayıblar. İl ərzində həmin bitkiyə damlama suvarma ilə nə qədər su verə biləcəyini hesablayıblar, ona uyğun su veriblər. Yəni dünyada bir çox suvarma sistemi metodları var. Ən effektivisi
ən az sudan az istifadə edəni damcı suvarma sistemidir. Azərbaycan hökuməti bütün fermerlərə damcı suvarma sisteminin qurulması üçün subsidiya verir. 40%-ni dövlət qarşılayır zaten. Düzdür, bahalı sistemdir, amma ümumi müqayisə aparsaq ki, çox su verib, suyu israf edincə, orada itirilən maddi dəyərdənsə həmin sistemi verib, suyu effektiv istifadə etmək daha faydalıdır. Hal-hazırda fermerlər o qədər istifadə etmir, çünki fermerlərin digər problemi var. Fermerlər 1 hektar, yarım hektar sahəsi var. Onu qurmağa məsəl üçün 3500-4000 manat xərc tələb edirsə, fermer üçün maraqlı deyil o. Onun əlinin altında asan əldə olunan bilən su varsa, ondan istifadə edir, israfı falan nəzərə almır. Amma böyük şirkətlər mütləq, yəni hər bir böyük şirkətlər onların layihə büdcəsinə baxsan, çox böyük hissəsi suyun gətirilməsi, suyun belə doğru modern sistemlərin istifadəsinə sərf olunur. Su problemi deyəndə, kənd təsərrüfatında su probleminə gəldikdə, fermerləri birbaşa günahlandırmaq doğru deyil. Çünki bir çox ölkələrdə dövlət fermerin qapısına qədər, sahəsinə qədər suyu gətirir və ondan sonra tələb edir ki, sən bu suyu bu formada istifadə etməlisən. Bizdə hal-hazırda fermer sahəsinə suyu gətirməkdə çox ciddi problem yaşayır və bunu özü etməli olur. Dövlət bundan məsul olmalı ki, mən qida təhlükəsizliyinin bir rolu oynayan fermerə suyu gətirib sahəsinə qədər verməliyəm və ondan sonra tələb etməliyəm ki, sən selləmə suvarma ilə deyil, damcı suvarma ilə, pivot və ya sprinkler ilə istifadə edə bilərsən. Bizdə hal-hazırda problem təkcə fermerlərdə deyil, fermerlərə qədər gələn sudadır. Məsələn, meliorasiya sistemində çox ciddi problem var. A nöqtəsindən B nöqtəsinə su gələnə qədər 30-40% kanallarda itir. Çünki torpaq kanalları olur bir çoxsu. Buxarlanmada itir. Artıq drenajların qapalı sisteminə keçməyinə ehtiyac var. Bu tipli problemlərdən fermer məsul deyil. Biz onları həll eləmədən fermerə gedib deyə bilmərik ki, tamam, sabahdan ancaq damcı suvarmaya keçməsən, yoxsa sənə su verə bilmərik. Bu çox ciddi haqsızlıqdır. Çünki adamın qapısına suyu gətirib vermirik, amma daha modern sistem istəyirik ondan. Dünyada su problemləri ilə bağlı ciddi araşdırmalar var, beynəlxalq araşdırmalar. 2002-ci ildən qeyd olunan raporlarda Azərbaycan çox ciddi su problemi yaşayacaq ölkələrdən biri kimi qeyd olunub. Amma ölkə olaraq biz bunun fərqinə 2020-ci ildə gəldik. Nə vaxt ki, Neftçalada çox ciddi problem yaşandı. Kür çayında su ciddi azaldı, Xəzər tərsinə axmağa başladı. Onda ölkə qərar verdi ki, bizim üçün su çox ciddi problem imiş. Çoxlu su anbarları tikməyə qərar verdi. Su anbarları tikilməsi problemin bir hissəsi, həllinin bir hissəsidir. Amma tam problemi həll etməyəcək. Burada nə etmək olar? Dediyim kimi, bütün ölkə ərazisi üzrə hər bir fermerin, hər bir şirkətin illik nə əkəcəyi, həmin bitkinin hansı miqdarda suya tələb edəcəyini və buxarlanma miqdarını, yağıntı miqdarını çıxardaraq ölkənin suya tələbatı, bitki, əkin xəritəsi çıxarılmalıdır və hər bir regiona, hər bir fermerə ona uyğun su verilməlidir. Təbii ki, orada modern suvarma sistemləri nəzərə alınmalıdır ki, mən məsəl üçün Kürdəmirdə 50 dairənin 1 hektar sahəsi var. Orada arpa əkəcəksə, mən ona məsəl üçün 500 kubmetr su verəcəm. Böyük bir holdingin 10.000 hektar əkin sahəsi varsa, ona əkinlərinə uyğun neçə kubmetr su verəcəm. Onun artıq ölkə üzrə xəritəsi çıxarılmalıdır, su resursları, sudan istifadənin belə bir ciddi şəkildə iş getməlidir. Hal-hazırda ölkə nə edir? Sadəcə olaraq su anbarlarının tikintisinə fokuslanıb, dərhal bir 5-10 il sonra bu problemin həlli ortaya, bəlkə də problemi həll edə bilərik. Su problemi yaşayan ölkələrdən biri də Ərəbistandır. Ərəbistan neft pullarını suya sərf eləməyə çalışır. Məsəl üçün, 10 il əvvəl Ərəbistan qərar verir ki, mən səhrada modern pivot sistemləri quraraq öz qida ehtiyacımı qarşılaya biləcək bitkilər əkə biləcəm. Amma bu təəssüf ki, 10 il sonra göstərdi ki, effektiv sistem deyil. Bu dəqiqə biz Google
örtüsü açsaq, Ərəbistanda çox böyük belə dairəvi modern suvarma sistemləri görə bilərik. Artıq bir hissəsi istifadə olunmur. Çünki bir qiymətlənmə aparıldı ki, mən Ərəbistanda çölün düzündə suyu yerdən çıxardıb və ya dənizdən su arıtıb təmiz su əldə etməyin xərcinə Azərbaycan və digər ölkələrdən təyyarə ilə qida daşımam daha ucuz başa gəlir. Nəinki ora suyu çıxardıb istifadə etmək. Yəni hər hal bir çoxumuz bu sektorda işləyən bir çoxu eşidib ki, Ərəbistana təyyarə ilə yonca otu daşınır və ya heyvan daşınır. Adamlar deyir ki, biznes klassda biz təyyarə ilə uça bilmirik, amma heyvan daşınır və ya ot daşınır. İnanın, yəni Ərəbistanda suyu əldə etmək daha bahadır. Nəinki başqa bir ölkədən təyyarə ilə qida daşımaq, ot daşımaq və ya bu tipli şeylər. Kənd təsərrüfatında suyun yoxluğu çox ciddi iqtisadi problemlərə gətirəcək. O deməkdir ki, bizdə qidanın qiyməti dəyişəcək, ona əlçatanlıq çətinləşəcək. Hal-hazırda biz məsələn 50 qəpiyə çörək ala bilirsə, çörək buğdadan əmələ gəlir. Buğdanın yetişdirilməsi üçün su olmayandan sonra həmin buğdanın qiyməti də qalxacaq və təkcə çörək deyil, yəni bütün qida məhsullarımız su resurslarından əmələ gəlir. Onların qiyməti dəyişəcək və ölkədə çox ciddi qiymət artımı yaşanacaq. Problemlərimizdən biri də odur ki, istər böyük holdinglər olsun, istər fermerlər olsun, bir kənd təsərrüfatı ilə bağlı planlama eləyəndə su resurslarını nəzərə almırlar. Məsəl üçün, bir holding qərar verir ki, mən 10.000 başlıq bir ferma quracam, 20 milyon, 30 milyon yatırım eləyəcəm, amma əsas həmin fermada 10.000 başın günlük 150 litr istifadə edə biləcəyi su resursu varmı? 10.000 hektar sahənin əkəcəyi bitki üçün su resursu varmı? Onu araşdırılmır. Yəni, dövlət qurumları, meliorasiya qurumlarının məsəl üçün, ölkənin ən ciddi su problemi yaşandığı aylar yay aylarıdır, iyul, avqust aylarında. Mən o bitkiyə su verə biləcəmmi, heyvana su verə biləcəmmi, o detallara baxılmır. Yəni, keçən il ölkənin çox böyük bir holdinglərindən biri 5000 ərazidə, hektar ərazidə məhsulunu batırdı, qarğıdalı məhsulunu. Nəyə görə? Çünki su verə bilmədilər. Yəni, bu heç kim, nəinki o holdinglər, digər böyük holdinglər də detallı araşdıra bilmir ki, ölkənin su resursu nədir, mən bitkimi ona görə əkəm. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.